Herkese selam değerli izleyicilerimiz. Kanalımıza abone olup beğenmeyi ve paylaşmayı unutmayın. Eğer sizden de satmak istediğiniz eviniz veya herhangi bir mülkünüz varsa bizimle ilgili saklayabilirsiniz. Teşekkür ederim. Öncelikle izlediğiniz için göz hakkınızı halayalım. Değerli izleyiciler, sizlere təqdim etdiyim ev 3. mikrorayon kuruğunda yerleşir Ziya Bünyadov 98 küçəsində. Yol kənarında olan bir həyət evidir. Həyətin içində 3 tane ev var. İkisi hal-hazırda kirayədədir. Gözəl bir fürsətdir. İndi sizlərə həyəti və evin daxilini çəkib göstərdim. Gördüyünüz kimi burada olan ev kirayişin tərəfindən qaldığı üçün çəkiliş edə bilməmişik. 300 adəyinə kirayə verib hal-hazırda. Toplamda 5 totun içində olan tikililərdir. 3 tikili var. İkisində kirayə yaşayır və birində ev sahibi yaşayır. Çox qiymətli ərazidir. Bu əraziləri bilənlər bilir. Ziya Bünyadov Dərnəgülün yan hissəsində olan həyət evləridir. 3-cü mikrorayon dairəsi tərəfdə. Həm həyətdə, həm evin daxilində sanitar qovşaqlar var. Bu həyətdə olan sanitar qovşaqlardan biridir. Düzdür, tam formada təmirsizdir. İstər biznes kimi kirayə verib pul götürə bilərsiniz, istərsə də tikililəri tam formada söküb öz istədiyiniz kimi burada ev tikə bilərsiniz. Qarşıda gördüyünüz ev hal-hazırda, o da kirayədədir. Bura 200 adəyinə kirayə verilib. Az öncə qeyd etdiyim kimi 5 totun içindədir. Tam formada kupçası var. Evin arxasında kiçik bir həyəti də var. Bu ərazilər plana düşəcək ərazilərdir. Düşünürəm ki, plana düşdükdə kifayət qədər pul veriləcək. İndi isə kirayədə olan evin içini sizlərə təqdim edirəm. Az öncə dediyim kimi təmirsiz həyət evlərdir. Qaz su işıq daimidir. Mərkəzi kondisi sistemidir. Telekommunikasiya xətləri hamısı var. Evin yaxınlığından bir neçə marşrut xətləri keçir. 7A, 7B, 68 nömrəli marşrutlar keçir. Və 19, 14, 266 nömrəli məktəblər evin yaxınlığındadır. Məktəblərin yaxınlığında da bağçalar var, bir neçə bağçalar var. Düzdür, əsaslı təmirə ehtiyacı var bütün evlərin. Amma yerinə görə düşünürəm ki, əlverişli yerdir. Yəni, pul qoymağa və bir müddət sonra pul götürməyə dəyə biləcək ərazidir. Nəzərinizə çatdırım ki, bu ərazilərdə kubçalı torpağın sotu 70-80 min arasıdır. Bir daha nəzərinizə çatdırım. Tikililər 5 totun içində tikilib, təmirsizdir. Telekommunikasiya xəttləri hamısı qaydasındadır. Qaz su işıq daimidir. Mərkəzi kondisi sistemidir. Ətrafında bir çox marketlər var, məktəblər var, bağçalar var. İndi sizə ev sahibinin yaşadığı evi çəkib təqdim edəcəm. Bu ev 5 otaqlı 110 kvadratlı evdir. Burada təmirsiz formadadır. Gördüyünüz kimi qatdan girdikdə bizi kayda qarşılayır.
Değerli izleyiciler, ev 310 bin adıyla satışa çıxarılıb. Təbii ki, real müştəri olduqda danışıq yeri var, indirim olunacaq. Bu evin birinci yataq otağıdır. Az önce dediğim kimi, əsaslı təmir tələb olunan bir həyət evidir. Bura kuknadır, mətbəx. Bir daha qeyd edeyim, həyətdə 3 tikili var. 2 tikili hal-hazırda kirayədədir, biri 300 azeynə verilib, digəri isə 200 azeynə kirayə verilib. Bu hal-hazırda çəkdiyim, sizlərə təqdim etdiyim evdə ev sahibi yaşayır. Üçüncü mikrorayon kuruğu Riya Bünyada 98 küçəsində yerləşir. Yoldan 10 metr aralıdadır. Bütün marşrut xəttləri həmin yolun yaxınlığından keçir. Tam formada kubçalıdır. Alqı satqını rahatlıqla etmək mümkündür. İndi sizlərə 5-ci otağı təqdim edirəm. Bütün otaqların təmirə ehtiyacı var. Dəyərli izləyicilər, təşəkkür edirəm izlədiyiniz üçün. Göz haqqınızı halal edin. Və əgər sizlərin də satmaq istədiyiniz eviniz varsa, bizimlə videoda qeyd etdiyimiz nömrələrlə əlaqə saxlaya bilərsiniz.